Paytax Bakının kommunal strukturları gecədən etibarən şəhər üzrə qarın təmizlənməsi işlərinə başlayıb. Texnika vasitəsilə yollara tuz və kimyəvi maddələr səpilib. Başşəhər icra hakimiyyətinin müvafiq strukturlarına aid təxminən 50-yə yaxın xüsusi təyinatlı texnikalar ərazilərə cəlb edilmişdir və küçə və prospektlərin duz səpilməsi prosesinə başlanmışdır. Lokasiyaya uyğun mərkəzi hissələr müəyyən eləmişik və orada artıq texnikalar, xüsusi texnikalar duz məhlullarla yüklənir və adiyyatı üzrə bütün küçə və prospektləri mərhələli şəkildə duz səpilmə prosesi icra edir. Əlavə olaraq səkilərin qardan təmizlənməsi ilə əlaqədar olaraq təxminən 2000-ə yaxın əməkdaş bu prosesi cəlb edilmişdir. İlkin olaraq vətəndaşların sıx hərəkət elədiyi əraziləri qardan təmizlənməsi prosesi həyata keçirilir. Verilən məlumata görə 2012-ci ilin fevral ayından etibarən ən kəskin hava şəraiti müşahidə edilir. Buna baxmayaraq Başşəhər İcra Hakimiyyətinin müvafiq strukturları tam gücü ilə çalışır ki, yarana biləcək problemlərin vaxtında qarşısı alınsın. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Vaqif Əsədov isə bildirir ki, yolların buz bağlaması səbəbindən avtomobil qəzaları qeydə alınır və bununla bağlı texniki cəhətdən problemli avtomobillərin yola çıxması tövsiyə edilmir. Sözsüz ki, real müşahidələr deməyə əsas verir ki, hal-hazırda qarın, şaxtanın və yaxud yağmurlu hava şəraitinin olması yollarda sürüşmə ehtimalı yaradıb. Bu da yollarda yol qəza hadisələrinin və yaxud hərəkətlə bağlı problemlərin yaşanmasına səbəb olub. Ona görə də bir daha sürücülərdən, avtomobil sahiblərindən xahiş edirik və tövsiyə edirik ki, mümkün qədər şəxsi avtomobillərdən istifadə etməyin, ictimai nəqliyyatdan istifadəyə üstünlük verin. Ən vacib şərtlərdən biri belə hava şəraitində avtomobil idarə etməyə uyğunlaşan sürücülərin hərəkətinə şərait yaradın. Unutmayın ki, sürət həddi minimum enməlidir. Ara məsafəsi normadan artıq saxlanılmalıdır. İstismar edilən nəqliyyat vasitələrinin təkərlərinin protektorları standarta uyğun və mövsümü təkərlər olmalıdır. Avtomobilin hərəkətə gətirilməsi, dayandırılması sürətlər qutusunun hesabına aparılmalıdır. Sözsüz ki, yol və meteoroloji şərait nəzərə alınmırsa, sürücü sürət həddinə diqqət yetirmişsə, yol boyu qoyulmuş nişanların tələblərinə uyğun hərəkət etmişsə və əyləc sistemindən istifadə edirsə, bu artıq avtomobilin sürüşərək maniyyə dəyməsi və yaxud nəqliyyat vasitələri ilə toqquşması deməkdir. Ən azından sürüşmə ehtimalı olan ərazidə sürücülər təzyiqləri, təkərlərdəki təzyiqi nisbətən azaltmalı və sürətlər qutusunun hesabına hərəkət etməlidir. Hal-hazırda piyadalar da yolların hərəkət hissəsinə çıxır. Bu da olduqca təhlükədir. Unutmaq olmaz ki, təhlükəsizliyin təmin edilməsi elə hər birimizin özümüzdən asılıdır. Qeyd edək ki, fevralın 23-ü axşam saatlarından ölkə ərazisində əlverişsiz hava şəraiti hökm sürür və bu cür hava şəraitinin sabaha qədər davam edəcəyi proqnozlaşdırılır.